Rusya'nın şimal-qərbində ən böyük pərakəndə və toptan ticaret pazarı olan Neva meyvə tərəvəz bazası yaxud digər adı ilə Sofis pazarı Sankt-Peterburq şəhərinin və bütövlükdə Leningrad vilayətinin kriminal kronikasında tez-tez alınan ərazidir. Ruze rayonunun sənaye zonasında yerləşən bazar 60.000 kvadrat metr ərazini əhatə edir. 200-dən çox şirkət və biznesmenin çalışdığı bazar hər gün 2000-ə qədər yük maşını qəbul edir. Burada xaricdən gətirilərək sonradan Rusiyanın qalan ərazilərində paylanan meyvə-tərəvəzin 60%-ə qədəri cəmləşir. Qeyri-rəsmi olaraq azərbaycanlıların nəzarəti altında olan bazarın ərazisində son illərdə çoxsaylı qətlər, atışmalar, qarətlər və kütləvi davalar ədə qorxu yolu ilə pul tələb etmələr, adam oğurluğu və s. zorakı cinayətlər baş verir. Son xəbər Asofis pazarına nəzarət uğrunda azərbaycanlı klanlar arasında gedən savaş və həmin klanlardan birinin lideri olan Novruz Məmmədovun kriminal fəaliyyətinə nəzər salıb. Sofis pazarı azərbaycanlı qanunlu oğrular Lotu Quli və Rövşən Lənkəranski arasında transmilli müharibənin ocaqlarından biri idi. Amma bazarda baş verən qətlərin çox az qismi onların mübarizəsinin nəticəsi idi. Belə ki, Sofis pazarında öz müstəqil siyasətlərini aparan və məqsədləri yolunda heç bir cinayətdən çəkinməyən iki klan savaşırdı. 2010-cu ilə qədər bazar uğrunda Vüqar Hüseynovun və Novruz Məmmədovun klanları arasında savaş gedirdi. Amma bu mübarizə 2010-cu ildə Vüqar Hüseynovun və dəstə üzvlərinin həbsi ilə başa çatdı. Hüseynov idmançı həmiyyəliləri Laçın Məmmədov və Rafael Qurbanovla mütəşəkkil cinayətkar dəstə yaradaraq bazardakı azərbaycanlılardan satdıqları hər bir kilogram göyərtiyə görə ona 5 rubl haqq ödənilməsini tələb edirdi. Amma iş adamı Valif Məmmədov qanunsuz pul tələbi ilə razılaşmayaraq ödənişlərdən imtina edib. İstintaq Vüqar Hüseynovun Paşayev adlı həmiyyəlisinə 100.000 rubl pul və qaz tapançası verərək apanitini öldürmək göstərişini verdiyini müəyyən edib. Məhkəmə Vüqar Hüseynovu qanunsuz silah saxlama soyğunçuluğu, hədə qorxu ilə pul tələb etmək, qətl və s. ağır cinayətlərdə təqsirli bilərək 20 il müddətini azaldığından məhrum edib. Onun əlaltılarından Laçın Məmmədov 4 il həbs, Rafael Qurbanov isə 5 illik şərti həbs cəzası alır. Əsas rəqibi həbs düşdüyüdən sonra Novruz Məmmədov Sofisti hakimiyyəti tam olaraq öz əlinə alır. 2015-ci ilə qədər Novruz Məmmədov və qardaşları Sofis pazarına tam nəzarət edir. Şəxsi restoranında Sankt-Peterburqun nüfuzlu polis rəislərinə ziyafət təşkil edirdi. Onun silahlı dəstəsinin üzvləri Sankt-Peterburq küçələrində bahalı avtomobillərdə və əlində silah gəzirdi. Amma belə gəzintilərdən biri ciddi problem yaradır. Belə ki, silahlı dəstə üzvləri Peterburqun məşhur Musiç Bar 11 adlı məşhur gecə klubunda çeçənlərlə toqquşur. Atışma zamanı bir çənə öldürülür, iki inquş milliyyətindən olan şəxs sizə xəsarət alır. Atışmada iştirak edən 4 Azərbaycanlıdan yalnız biri Novruz Məmmədovun şəxsi mühafizəçisi Samir Cəfərov həbs olunur. İnsident çeçənlərlə ciddi qarşıdurma doğura bilsə də Məmmədov bundan çəkinmədiyini dilə gətirir. Rusiya mediası onun bu məsələ ilə bağlı istənilən söhbətə çeçənlərdən 10 dəfə çox adam yığaram deyə öz ətrafına dediyini yazır. Amma 2015-ci ildə Novruz Məmmədovun başının üstünü qara buludlar alır. Belə ki, Sofis bazarında ticarətlə məşğul olan iş adamı Vüsal Əskərov əmiyyəliləri tərəfindən oğurlandığını, azad olunması üçün ailəsinin Novruz Məmmədova haqq ödədiyini bildirir. 2015-ci ilin iyununda Novruz Məmmədov və onun dəstə üzvləri Elvin Əhmədovla İsrail Abdullayev həbs olunur. Onların 2012-ci ilin iyun-iyul aylarında Vüsal Əskərovdan 3 milyon rubl pul tələb etdikləri, daha sonra isə əlavə 1 milyon rubl istədiklərini müəyyən edib. O, bununla razılaşmadığıda oğurlandığı evlərdən birində girov saxlanıldığı və ailə üzvlərindən ödəniş alındıqdan sonra azad edildiyi müəyyənləşir. Nəticədə Məmmədov və 5 yaxın adamı cinayət işi ilə bağlı həbs olunur və bir neçə ilə həbsə qalır. 2021-ci ilin dekabrında Sankt-Peterburqun hüquq mühafizə orqanları Sofis pazarına növbəti reys edərək Novruz Məmmədovun qardaşı Mübarizi və onun adamlarını həbs edir. Novruz Məmmədov isə 2008-ci ildə Rahib Abdullayev adlı Azərbaycanlının qətlində ittiham olunaraq təkrar axtarışa verilir. Belə ki, azərbaycanlı klanlar arasında Sofis pazarı uğrunda gedən savaş zamanı 2007-ci il aprelin 19-unda Novruz Məmmədovun qruplaşmasına daxil olan iş adamı Valeh Məmmədov Sankt-Peterburqun Zagreb bulvarında odlu silahdan açılan ateşlə qətlə yetirilir. Tezliklə Rusiya polisi cinayətdə əli olan Pərviz və Uğur adlı şəxsləri həbs edir və onlara hökm oxuyur. Amma yaxının ölümü ilə barışmayan Novruz Məmmədov cinayətin sifarişçisini tapmaq üçün tapşırıq verir. Novruz Məmmədov həmin cinayəti törədən şəxslərdən birinin qardaşı Rahib Abdullayevi oğurlayaraq özlərinə məxsus Tarı Qarad restoranına gətirir.
Burada çok sayılı şahitlerin gözü önünde ona ağır işkenceler verirler. Daha sonra ise killer kardeşimizi öldürüp, indi de biz onun kardeşini öldürürük diyerek Rahip Abdullayev'i idam edirler. Onun cesedi Leningrad vilayetinde meşeli sahede bastırılır. 13 il evvel töredilen cinayet barədə çoxlu sayda insan məlumatlı olsa da, Sankt-Peterburg İstintak Komitəsi yalnız 2021-ci ildə faktla bağlı cinayet işi açması da məsələdə sual doğuran digər məqamdır. Lakin yeni cinayet işi Novruz Məmmədov üçün heç bir təhlükə yaratmır. Belə ki, o 2015-ci ildə həbs olunduqdan sonra bir neçə il həbsdə yataraq azad olunur və qısa müddət sonra doğma Şəmkir rayonunun Şiştəpə kəndinə qayıdır. Rusiya mediası hazırda Novruz Məmmədovun məhz Şiştəpədə yaşadığını, amma çox sayılı qohumları və tanışları vasitəsilə Sofis bazarındakı proseslərə rəhbərlik etdiyini iddia edib.